Məlum olduğu kimi Rusiya Federasiyasında Azərbaycanlı jurnalist Fuad Abbasov bir neçə gündür ki saxlanılıb, onun Azərbaycana deportasiya edilməsi gözlənilir. Bu müddət ərzində yalnız sosial şəbəkələrdə Fuad Abbasovun saxlanılması müzakirə mövzusu olub. Rusiyada Azərbaycanlı iş adamlarından isə heç bir səs səmir yoxdur. Qardaş Türkiyədə yaşayan Azərbaycanlı iş adamı Mübariz Mənsimov isə bir neçə gündür ki Fuad Abbasova qarşı baş verənləri sərt şəkildə tənqid edərək etirazını bildirir. Eyni zamanda millət vəkillərindən də bir neçəsi bu məsələyə reaksiya versə də hələ ki səslərini eşidən olmayıb. Nəhayət ki, ziyalılarımız da jurnalistlərimizin müdafiəsinə start verdi. Başqa dövlətlərin torpağı yoxdur. Bu məmləkətə sahib çıxmır. Vətəndaşlarımıza sahib çıxmır. Ziyalılarımıza sahib çıxmır. Ölümdən qorxan millətin dövləti ola bilməz. Latınlar kimi qorxaq millət olmayıb. Bir dənə adam qalmış, dini qalmış. Mən çox qorxuram, sizin də yazdığınız lazım dedi, ta. Qayş edirəm, Azərbaycan xalqı, Türk xalqı çox qoça. İki, bir mübariz İbrahimov, neçə-neçə əsgərə, Mirməndən qorxursa nə yaşayır? Nə yaşayır? Qeyd edək ki, Ümid Teleradio AM şirkətinin rəhbəri tərəfindən də Fuad Abbasova qarşı baş verənlərə reaksiya verilməsi üçün Rusiya Federasiyasının prezidenti Vladimir Putinə rəsmi müraciət ünvanlanıb. Düşünürük ki, gec də olsa Azərbaycanlı olduğumuzu unutmadan hər bir vətəndaşımıza sahib çıxmağı öyrənməliyik. Fuad Abbasovun Rusiyada saxlanılması və əsassız iddialara görə deportasiya edilməsi, ona qarşı edilən qanunsuz hərəkətlər heç bir beynəlxalq qanun normalarına sığmır. İnanırıq ki, Azərbaycanda bu etirazlara rəsmilərimiz də reaksiya verəcək və vətəndaşımıza sahib çıxacaq. Ümid TV xəbər.